Yanvarın 12-sində Abşeron Olimpiya İdman Kompleksində 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş taekwondo üzrə açıq rayon birinciliyi keçirilib. Rayon Gənclər İdman İdarəsinin təşkilatçılığı ilə keçirilən birincilikdə 30 komandanın tərkibində 600-dən çox idmançı mübarizə aparıb. Yarışlara başlamazdan əvvəl 20 yanvar faciəsi qurbanlarının xatirəsi 1 dəqiqəlik sükutla yad edilib və dövlət himni səsləndirilib. Açılış mərasimində rayon icra hakimiyyətinin başçısı Mavini Fuad Cəbrayılov çıxış edərək idmançılara uğurlar arzulayıb. Prezident İlham Əliyevin idmana göstərdiyi diqqət və qayğıdan Azərbaycanın idman uğurlarından danışıb. 20 yanvarın xalqımızın azadlıq mübarizəsinin və qəhrəmanlıq salnaməsinin ən parlaq səhifələrindən biri kimi böyük əhəmiyyət daşıdığını qeyd edən rayon gənclər və idman idarəsinin rəisi Əsgər Əmir Əliyev şəhidlərin əziz xatirəsinin xalqımız tərəfindən daim böyük hörmət və ehtiramla yad edildiyini bildirib. Digər çıxış edənlərdən Azərbaycan Taekwondo Federasiyasının baş katibi Həmid Məmmədov, bütün Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müavini Niyamətdin Orduxanlı bu yarışın iştirakçıları arasından gələcəkdə beynəlxalq arenalarda vətənimizin layiqincə təmsil edəcək idmançıların olduğuna inandıqlarını bildiriblər. Çıxışlardan sonra Abşeron rayon icra hakimiyyətinin başçısı müavini Fuad Cəbrayılov və bir qrup rəsmi şəxslər rayonda idman inkişafına və idmançılara göstərdiyi diqqət və qayğıya görə Azərbaycan Taekwondo Federasiyasının diplomu ilə təltif olunub. Sonra yarışlara start verilib. Yarışımız 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş Abşeron açıq birinciliyidir. Yarışımızda məqsəd Abşeronumuzda taekwondo idman növünün inkişafıdır. Bizim bu yarışımızın keçirilməsində bizə böyük dəstək verən Abşeron rayon icra başçısı xanım İradə Gülməmmədovaya dərin minnətdarlığımızı çatdırırıq. Məlumat üçün bildirək ki, 2 gün davam edəcək açıq rayon birinciliyində qaliblərə rayon gənclər və idman idarəsi müvafiq dərəcəli diplom, kubok və medallar təqdim olunacaq. Şamu Əliyev, Samirə Qafarova, Tural Kazımlı, Abşeron.